Bakının Qaradağ rayonunda vulkan püskürüb. Hadisə Lökbatan qəsəbəsi ərazisində qeydə alınıb. Geologiya və Geofizika İnstitutu güclü püskürmə olduğunu açıqlayıb. Gürültülü səsdən başlamış vulkan püskürməsi zamanı alov müşahidə olunmayıb. Məlumatda bildirilib ki, dünyanın ən intensiv püskürən palçıq vulkanlarından olan Lökbatan palçıq vulkanının qeydə alınan ilk püskürməsi 1829-cu ilə təsadüf edir. Bu tarixdən indiyədək vulkan 27 dəfə püskürüb. Sonuncu püskürmə isə 2018-ci ildə baş verib.